Salam dostlar, xoş gördük sizi. Bugün sizinlə birlikdə 4-cü sinif həyat bilgisi dərsliyindən dövlət büdcəsi mövzusuyla bağlı kiçik bir fəaliyyət reallaşdıracağıq. Bunun üçün bizə belə kartlar lazım gələcək. Həmin kartları siz yeri gəlmişkən videonun altındakı linkdən əldə edə bilərsiniz, istifadə edə bilərsiniz. Ağ kağız lazım olacaq, xətkeş, qələm və yapışqan lazım gələcək. Mən sizdən fərqli olaraq kartlardan istifadə etməyəcəm, çalışacağım bunu sizə sxem üzərində izah eləməyə nail olun. Beləliklə, dostlar, dövlət büdcəsi ailə büdcəsi kimidir? Ailə büdcəsi ilə bağlı siz keçəlindən artıq müəyyən məlumata maliksiniz. Ailə büdcəsini yaradan gəlir və xərc hissəsidir. Gəlin bunu bir sxemdə ifadə eləməyə çalışaq. Beləliklə, bu bizim ailə büdcəsidir. Bu isə olsun bizim dövlət büdcəsi. Bayaqda qeyd etdiyim kimi, ailə büdcəsi 2 hissədən ibarətdir. Bunun birincisi gəlir, digəri isə xərclərdir. Baxın, bu gəlir. Bu isə xərclər. Siz artıq ailə büdcəsinin gəlirinin necə yarandığını yəqin ki bilirsiniz. Bura atanın məvacibi, ananın məvacibi. Əgər evdə baba, nənə varsa, onların təqaüdü, daha doğrusu pensiyası, nənənin pensiyası və ailədə ola bilər ki, hər hansı böyük bacı və yaxud qardaş təhsil alır, ali təhsil alır və təqaüd alır. Bu da ailə büdcəsinin gəlir hissəsini yaradan hissədir. Məsələn, bacının təqaüdü. Ailə büdcəsinə daxil olan bu gəlir, sonradan müəyyən xərclər şəklində ailə büdcəsindən çıxır. Yəni, bu xərclər nəyə sərf olunur? Bunu biz müəyyənləşdirək. Daha doğrusu siz bunu artıq bilirsiniz. Kommunal xərclərə, bunlar bilirsiniz. Su puludur, qaz puludur, elektrik puludur, qida üçün sərf olunan xərclər, nəqliyyat üçün sərf olunan xərclər, bir də müəyyən səhhətlə bağlı problemlər ola bilər, gözlənilməz xərclər ola bilər. Bunu da gözlənilməz xərclər kimi qeyd edirik. Dostlar, dövlət büdcəsi də eyni ilə ailə büdcəsi kimidir. Yəni, onun da gəlir hissəsi var və xərclər hissəsi var. Yəni, bunu da biraz sxem şəklində göstərməyə çalışaq. Bu, bunun gəlir hissəsi. Bu da xərclər. İndi gəlin müəyyənləşdirək görək, dövlətin büdcəsinin gəlir hissəsini nə təşkil edə bilər? Dostlar, yəqin ki bilirsiniz, əgər bilmirsinizsə, mən indi sizə bu barədə məlumat verim. Dövlət büdcəsinə müəyyən vergi ödəyiciləri var, vergi toplanır. Bu, dövlətin büdcəsinin gəlir hissəsini təşkil edir, daha doğrusu gəlir hissəsinə daxildir. Qeyd edirik, bura toplanan vergilər. Gəlir hissəsini yaradan daha bir qeyd edə bilərik biz, dövlətin təbii ehtiyatların satışından əldə etdiyi gəlir. Bu da dövlət büdcəsinin gəlir hissəsini təşkil edir. Məsəl üçün, yəqin ki məlumatınız var, Azərbaycan dünyaya neft istehsal edərək satır. Bu təbii ehtiyatların satışından əldə olunan gəlirdir. Təbii ehtiyatlardan başqa dostlar, əkinçilik sahəsindən də dövlət büdcəsinə müəyyən gəlir gəlir və yaxud sənayinin inkişafından müəyyən gəlir gəlir. Bu yolla əldə olunan vəsait də dövlət büdcəsinə daxil olur. İndi isə gəlin keçək xərclər bölməsinə. Dövlətin xərcləri nəyə sərf olunur? Bilirsiniz ki, biz dövlətimiz müxtəlif sahələrin inkişafı üçün büdcədən vəsait ayırır. Məsələn, təhsilin inkişafı üçün vəsait ayrılır. Burada sual oluna bilər, təhsilin inkişafı üçün nəyə sərf olunur ayrılan vəsait? Sizin əldə etdiyiniz kitablar, bunlar hamısı dövlət hesabına, dərsliklər dövlət hesabına nəşr olunur, buna vəsait ayrılır və yaxud məktəblərin tikilməsidir, təmiridir. Bu, təhsil üçün ayrılan xərclər daxildir. Və ya mədəniyyətin inkişafı üçün ayrılan xərclər, səhiyyənin inkişafı üçün ayrılan xərclər,
Baxın, səhiyyənin inkişafı üçün ayrılan xərclər deyəndə bilirsiniz, dövlət hesabına müəyyən insanların dövlət hesabına tibbi xidmət görməsi təmin olunur. Bunun üçün dövlət büdcəsindən pul vəsait ayrılır. Və yaxud xəstəxanaların tikilməsi, yeni xəstəxanaların tikilməsidir, xəstəxanaların təmir olunmasıdır. Bunun üçün vəsait ayrılır. Bunlar hamısı dövlət büdcəsindən ayrılan xərclərdir. Son zamanlar bilirsiniz ki, qələbə qazandıqdan sonra yenidən qazanılan torpaqlarımızın bərpası üçün, orada yeni tikinti işlərinin aparılması üçün müəyyən xərclər ayrılır. Bu da dövlət büdcəsinin xərclər hissəsinə daxildir. Bura qeyd edirəm, geri qaytarılan torpaqlarda aparılan bərpa işlərinə sərf edilən xərclər. Beləliklə dostlar, gördüyünüz kimi ailə büdcəsi ilə dövlət büdcəsi arasında oxşar xüsusiyyətlər çoxdur. Bu da ondan ibarətdir ki, hər iki büdcə gəlir hissəsindən və xərclər hissəsindən ibarətdir, təşkil olunur. Və ailə büdcəsinin gəlirini təşkil edən hissələr olduğu kimi, dövlət büdcəsində gəlirini təşkil edən hissələr var. Eyni zamanda xərclərin ünvanlandığı hissələr var, yerlər var. Bunu biz burada sxem şəklində qeyd etdik. Mən ümid edirəm ki, bu sxem sizə ailə və dövlət büdcəsi anlayışlarını dərk etməyə, başa düşməyə yardımcı olacaq. Sizə təhsilizdə uğurlar arzulayıram və nəzərinizə çatdırıram ki, sizinlə birlikdə həyat bilgisi dərsliyinin müəlliflərindən biri Nərgiz Cabbarlı idi. Görüşənədək.